Britaniya parlamentində 20 yanvar qurbanlarının xatirəsi yad edilib. Avropa Azərbaycan cəmiyyətindən verilən məlumata görə parlament üzvü Britaniya-Azərbaycan parlamentləri arası dostluq qrupunun sədri Bob Blackmanın sədrliyi ilə keçirilən tədbirdə Lord David Evans, Lord Leslie Thunberg, habelə 40-ədək xarici diplomat, Azərbaycan diasporunun fəalları və ölkəmizin yaxın dostları iştirak ediblər. Anın mərasimində vurğulanıb ki, 20 yanvar faciəsi Azərbaycanın yaxın tarixində baş vermiş ən qanlı hadisələrdən biridir. 1990-cı ilin yanvarın 19-dan 20-sinə keçən gecə 26 millik Sovet hərbi kontingentinin Bakıdakı dinc nümayişçilərə qarşı amansız davranışı tarixə qanlı hərflərlə yazılıb. Onlar Sovet İttifaqı Komünist Partiyasının sonuncu baş katibi Mikhail Qorbaçov və Müdafiə Naziri Dmitri Yazovun birbaşa əmri ilə hərəkət ediblər. 20 yanvar qətliamı Azərbaycanın 1991-ci ilin 18 oktyabr tarixində əldə etdiyi dövlət müstəqilliyinə aparan yolun başlanğıcı olub.